Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Arif Quliyevin vəziyyəti olduqca ağır qiymətləndirilir. Buna Oxu Azı açıqlamasında yeni klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov bildirib. Onun sözlərinə görə Arif Quliyev təxminən 10 gündür yeni koronavirusa yoluxub. 4 gündür xəstəxanada aparılan müalicələrə baxmayaraq vəziyyətində ağırlaşmalar oldu. Bir gün əvvəl reanimasiya və intensiv terapiya şöbəsinə qəbul edilib. Həkim əlavə edib ki, xalq artistinin ciyərlərinin 90%-i COVID-19-dan zədələndiyi üçün süni tənəffüs aparatına qoşulub. Lazım olunan bütün müayinə və müalicələr aparılır, ancaq vəziyyəti çox ağırdır.